mübarizəmizdən geri çəkilmirik. Fərdi şəkildə də olsa, yenə də bu barədə işləri açırıq. Gəncə işi üzrə məhkəmələr davam edir. Valideynlər verilən qərarlardan narazıdırlar və qeyd edirlər ki, onların övladlarının heç bir günahı yoxdur. Qeyd edək ki, Gəncə işi üzrə həbs edilən bir nəfər artıq həbsxanada vəfat edib. Ümumilikdə bu proses üzrə 77 nəfərin saxlanıldığı qeyd olunur. Ona yaxın şəxs isə hüquq mühafizə orqanları tərəfindən öldürülüb. Valideynlər qeyd edir ki, övladlarına hələ də işgəncələr verilir. Buna baxmayaraq, valideynlər övladları azadlığa çıxana qədər mübarizə aparacaqlarını bildiriblər. Bizim övladlarımızın məsələsi hələ də məhkəmə prosesləri gedir. Şəxsən biz tanıdığımız 7 qrupdur. 7 qrupdan 5-inin artıq hökmü oxunubdur. Hal-hazırda onların apellyasiya məhkəmələri gedir. Amma 2 qrup barəsində hələ hökm çıxarılmayıbdır. Onların işi Sabunçu rayon məhkəməsində gedir. Düzdür, işə Gəncə Ağır Cinayətləri sastavı baxır, məhkəmə heyəti baxır. Amma iclaslar Bakıda gedir, Sabunçu rayonunda. Belə, hələ ki gedir. Siz deyirsiniz ki, uşaqların saxlanılan bəzilərinin artıq məhkəmə prosesləri olub, ilkin qərarlar var. Bəli. Və işlərdə apellyasiyadadır. Bəli. İlkin qərarlar nə oldu, nə qədər cəza verirlər? Valla, cəzalar müxtəlifdir. Ağır cəzalardır, yüngül deyil. Bir dənə, iki dənə maddələrdir uşaqların ayağının altında. Eləsi var ki, üç maddədir. O maddələrlə 6, 7, hətta 10 il işlər uşaqlara verilibdir. Onu da deyim ki, birinci instansiya məhkəmələri bunların o qədər tez surətlə olundu, bitdi ki, sanki elə tələsik elədilər, uşaqların elə barəsində iş çıxartdılar. Bir ay, ay yarım ərzində. Amma indi apellyasiya məhkəmələri uzanır, haradasa 3 ayda davam edir. Hələ ki, o da yekunlaşmaq üzrədir, amma hələ ki, yekunu deyil. Belə. Siz işgəncələrlə bağlı, övladlarınıza verilmiş işgəncələrlə bağlı məhkəmələrə, digər strukturlara müraciət etmişsiniz. Nə cavab gəlib sizə? Ümumiyyətlə, bu işlərə baxılırmı? Valla, biz bu işgəncələrlə bağlı strukturlara həm şifahi, həm yazılı müraciət eləmişik. Adiyyəti üzrə də, adiyyəti olmayan üzrə də, cəmiyyətimizə də, media vasitələrlə, necə deyim, bəlkə də artıq bar-bar bağırmışıq bunlar barəsində. Artıq hamı bilir ki, nələr baş verir bizim evladlarımızın başına gələnlər haqqında. Amma məhkəmənin özündə, şəxsən mənim oğlum məhkəməsində, digərlərində belə bir hadisə olmamışdı, vəsatət qaldırılmışdı. Çünki iki təqsirlənən şəxs bir-birinə şahid qismində çıxdılar, bir-birini görmüşdülər, başına nə iş gəlmişdi və bununla bağlı vəsatət qaldırıldı, təmin edildi. Bu vəsatət üzrə də işlər aparıldı, haradasa ay yarım, iki aydan sonra qərar çıxartdılar və əsassız bildilər. Yəni, işgəncə üzrə cinayət işinin qaldırılmasına xitam verildi. Bu barədə də qərar çıxarıldı. Sözsüz ki, biz onsuz da gözləyirdik ki, belə bir qərar olacaqdır. Çünki özləri nətər etiraf eləsinlər ki, işgəncənin arxasında özləri durublar. Bunu etiraf eləməzlər. Biz onsuz da ümid də eləmirdik. Amma mübarizəmizdən geri çəkilmirik. Fərdi şəkildə də olsa, yenə də bu barədə işləri açırıq.